Salam hörmətli ANTV izləyiciləri. Bu gün mən sizinlə Nurlan Cəfəri, bugünkü qonağımızı sizə təqdim edim. Bugünkü qonağımız Azərbaycan Xalq Hərəkatının təsislərindən biri olan, həmçinin Böyük Azərbaycan uğrunda Milliyyətçi Hərəkatın Partiyasının sədri Valeh İbadovdur. Valeh bəylə bu gün Azərbaycan Xalq Hərəkatı haqqında müzakirələrimizi aparacağıq. Valeh bəy, xoş gördük. Xoş gördük Nurlan bəy. Xoş gəldiniz. Təşəkkür edirəm ki, məni bura dəvət etdiniz. Çox sağ olun. Buyurun, suallarınızı verin. Valeh bəy, ilk öncə Azərbaycan Xalq Hərəkatının qarşıda gözlənilən Ali Məclisinin sessiyasından danışaq. Bilirik ki, ayın 5-i saat 12:00-da Azərbaycan Demokratik Partiyasının mənzil qərargahında ilk sessiya başlayacaq. Sessiyaya hazırlıq prosesləri necə gedir? Axın Azərbaycan Xalq Hərəkatında hazırki durum nə yerdədir? Bu haqda bizi məlumat, bizi və izləyicilər məlumatında zəhmət olsa. Üçüncə, onu deyim ki, xalq hərəkatı, necə deyərlər, güclü fəaliyyət göstərir, xalq hərəkatının mübarizəsini davam etdirir və bu Azərbaycan xalq hərəkatı yarandığı gündən bu günə kimi qarşı tərəf, yəni mövcud iqtidar bütün vasitələrdən istifadə etdi ki, bu hərəkat inkişaf eləməsin, cəmiyyət içərisində, yəni xalqın arasında yer almasın, amma bütün baskılara baxmayaraq xalq hərəkatı və orada fəaliyyət göstərən siyasi partilər və nüfuzlu insanlar, idarəetmə üzvləri və hərəkatı sırabi üzvləri mütəşəkkil qaydada, mütəşəkkil şəkildə mübarizəsini davam etdirdi. Düzdür, təxribatçı qüvvələr də oldu. Çalışdılar ki, xalq hərəkatına zərbə vursunlar və istədilər vursunlar, müəyyən zərbələri vurdular da. Amma istədiklərinə... Bu zərbələr nə dərəcədə alındı və hansı problemlər yarandı? Yəni, ona bəy, elə, sizin dediniz o suala gəlirəm. Mənim məsələdir, biz bugünləri deyirik ki, müxalifət düşərgəsi və xalqın gözündə də müxalifət, yəni müxalifət kimi görünür. Yəni, insanlar müxalifətə bir xilaskar kimi, Azərbaycanın gələcəyi uğrunda, istiqbalı uğrunda mübarizə aparan insanlar kimi baxır. Amma hər şey göründüyü kimi deyil. Yəni, bu son vaxtlar xalq hərəkatında olan bəzi siyasi partilərin tutduqları yanlış mövqi, yəni sərt formada demirəm, yəni yanlış mövqi bunu qabarıq şəkildə göstərdi. Baxın vəziyyətə. Xalq hərəkəti yarandı, fəaliyyət göstərdi. Və xalq inanla bu hərəkata qoşuldu, yəni böyük əksəriyyət xalqda bir ümid yarandı. Xalqda bir inam yarandı ki, bu xalq, Azərbaycan xalq hərəkatı artıq bizi bütün problemlərdən, o cümlədən Qarabağ problemindən, yəni bu problemin həllin tapacaq qədər bir güclü, bir xilaskar, bir təşkilat kimi çıxdı meydana və bizi xilas edəcək, bu milləti bütün bəlalardan xilas edəcək. Və iqtidar da müəllim məsələdir. Bütün gücüm vurdu ki, bu hərəkəti dağıtsın. Amma dağıla bilmədi. Hərəkətdə bəzi siyasi partiyalar başladılar gizli sövdləşmə aparmağa. Kimlərləsə getdilər, söhbətlər apardılar ki, bəs Azərbaycan Xalq Hərəkatı qarşıdan gələn seçkilərdə iştirak etməlidir. Yəni, adlarını çəkməsindən bilirəm, sözünüzü yaxşı bilirsiniz. Və sonda gör nə baş verdi. Biz məsələ qoymuşduq ki, əvvəldən, yəni orada idarəetmə üzvləri və o cümlədən idarəetmədə tanınmış simalardan biri olan Azərbaycan Xalq Hərəkatı İdarəetmə üzvü və eyni zamanda Təşkilat Komitəsinin sədri və Xalq Hərəkatının təşəbbüsçüsü İskəndər bəy Həmidov və eyni zamanda digərləri və dəfələrlə məsələ qoyduq, o cümlədən mən özüm məsələ qoyduq ki, nə qədər ki bu iqtidar var, nə qədər ki Azərbaycanda demokratik mühit yoxdur, yəni seçkilər saxta keçirilir, yəni baxın da neçə ilə seçkilər unut və hamısı da antidemokratik keçirilib. Bütün seçkilərdə saxtakarlıq olur, bütün seçkilərdə ədalətsizlik olur.
və məsələ qoyuldu ki, nə qədər ki mövcud iqtidar var və bu iqtidarın anti-milli siyasəti, anti-demokratik siyasəti davam edəcək, Azərbaycanda hər hansı seçkidə iştirak etmək mümkün deyil, yəni etməyəcək. Yəni bu xalq hərəkatı, Azərbaycan xalq hərəkatı heç bir seçkilərdə bu iqtidarın, bu rejimin qaldığı müddət ərzində hər hansı bir seçkidən belə söhbət ola bilməz. Yəni məsələ belə oldu. Və orada bəzi siyasi partilər bundan narahat oldular ki, bəs yox, bu düzgün deyil, seçkilərdə iştirak etməliyik. Azərbaycan xalq hərəkatı seçkilərdə iştirak etməlidir, seçkiyə getməlidir və məsələ burdan başladı. Yəni hasılanmalar, yəni qarşıdurmalar. Necə deyirlər? Məsələyə yanaşmalar artıq burdan başladı cərəyan etməyə. Və burada seçki tərəfdarları və seçkiyə qarşı olan, bir seçkiyə qarşı deyil. Yəni yenə deyirəm, hazır ki seçkiyə sadəcə. Yəni söhbət gedir ki, yox, mən yəni bu günə kimi neçə referendum, bu ikdə neçə referendum keçirilib və nəticəsini görürsüz də. Azərbaycan konstitusiyası plastilinə çevrilib. Elastik olub. Dartıb uzadırlar, yəni bu iqtidar başda dövlət başı İlham Heydərovlu olmaqla bütün vasitələrdən, yəni zorakı vasitələrindən, saxta yollarla gücün vurub ki, Azərbaycanda demək olar ki, idarəçilik bunun əlində olsun. Hakimiyyət bunun əlində qalsın. Və buna görə də dəfələrlə konstitusiyada dəyişikliklər edib öz xeyirlərinə, hakimiyyət maraqlarına uyğun olaraq, yəni dövlət maraqlarına yox, hakimiyyət maraqlarına. Və eyni zamanda bütün seçkilər də ədalətsiz keçirilib, antidemokratik keçirilib. Və biz də orada idarəyyət üzvləri ilə, yəni siyasi partilərlə və partiyanın, yəni hər hansı bir partiyanın mənsubiyyəti olmayan insanlarla, idarəyyət üzvləri ilə söhbət elədik ki, gəlin bir məsələni qəti qoyaq. Yəni xalqın bizdən gözləntiləri var. Xalq da bilir ki, bu neçə illər ərzində bu iqtidar, yəni mövcud iqtidar, yap iqtidarı bir dəfə də olsun ədalətli seçki keçirilməyib. Yəni keçirilməyib də bu da və bundan sonra da olmayacaq. Sağlaşdıraq sualı. Və ona görə də danışıqlar apardıq ki, qardaşım, gəl bu iqtidarı yola salaq. Və demokrat və yaxud da hətta bu iqtidar, yəni gücümüzü toplayaq, xalqı çıxardaq siyasi proseslərə qaytaraq. Çünki xalq siyasi proseslərdən kənarda. Xalqı siyasi proseslərə qaytaraq. Ölkədə demokratik mühit olsun. Ondan sonra ki, sən də hər bir, yəni hər bir insanın, yəni ermənilərdən başqa hər bir Azərbaycan vətəndaşının seçkidə iştirak etməyə haqqı var, seçilmək hüququ var, deputat ola bilər, lap gedib prezidentə namizədliyi versin. Amma yetər ki, biz ölkədə bir demokratik mühit yaradaq. Və ona sonuncu gün namizədliyi verir. Və bizlə razılaşmadılar və eyni zamanda burada digər faktorlar da oldu. Yəni Qurban Məmmədov Azərtelekomun aparıcısı, o da məsələyə, necə deyərlər, oradakı bəzi ondan əlaqəsi olan, ona yaxın olanlar ki, vardı idarəyyətin üzvləri, o da başladı qarışdırmağa və içəridə çalışdılar ki, qarışdırsınlar və bu hərəkəti dağıtsınlar. Yəni, məsələni belə qoydular. Ya onlar, məsələni belə qoydular ki, ya onlar deyən olacaq, bu hərəkəti seçkiyə göndərəcəklər, hərəkət bu iqtidarın istəyinə fəaliyyət göstərəcək. Ya da olmayacaq. Ya da ki, biz, bəli, bu hərəkət olmamalı. Məsələn, belə. Aydındır, Valeh bəy. Biz də, üzr istəyirəm, biz də dedik ki, madem, belədirsə, qardaş, siz deyən olmayacaq. Bu xalq hərəkət, təkcə Valeh Vadovun, İskəndər bəyin və yaxud da ki, Ağasif bəyin, Ramiz bəyin hərəkatı deyil. Biz burada təşəbbüsçüyü, bunu təhsilçüyü, bunu yaratmışıq. Bu xalqın hərəkatı. Xalqın hərəkatı. Və son sözdə xalq deyəcək. Təbii. Valeh bəy, qayıdaq yenə üç gündən sonra, daha doğrusu iki gündən sonra keçiriləcək sessiyaya. Çünki bu mövzu uzun bir mövzudur. Bu mövzu haqqında biz biraz ola bilər, birazdan da suallarımız olsun. Zaten qarşıdakı günlərdə hər gün idarə heyətinin bir üzvü bildiyiniz kimi bizim efirimizdə olacaq. Tez-tez bu mövzulara toxunacaq. Mövzu haqqında danışacaq hələ vaxt çoxdur. Gəlin qayıdaq ayın 5-i keçiriləcək olan ilk sessiyaya. Valeh bəy, bu ilk sessiyada köhnə buraxılmış keçən
bazar ertəsi buraxılmış idarə heyətinin təsis daxil olmaqla idarə heyətindən kimlərin yenidən seçilməsi namizədə gözlənilirmi və Azərbaycan Xalq Hərəkatının sıravi üzvlərinin içərisində arasında idarə heyətinə yeni üzvlər seçilməsi gözlənilirmi? İnşallah mayın 5-i saat 12-də Azərbaycan Demokrat Partiyasının qərargahında Azərbaycan Xalq Hərəkatı Ali Məclisinin ilk sessiyası keçiriləcək. Yəni uzun müddətdir biz bunu hazırlayırıq. Düzdür, yenə bayaqki fikrimə qayıdıram ki, bir çox bəzi qüvvələr və iqtidarın içərimizdə aramıza yerləşdirdiyi bəzi qüvvələr, bəzi insanlar bütün vasitələrdən istifadə edirlər ki, bu hərəkət irəli getməsin. Və cəmiyyətdə də bir görüntü yaratdı, çaşqınlığı yaratdılar ki, hərəkət parçalandı. Yəni bir neçə nəfər, 5-6 nəfər ayrıldı, getdi. Yo, ayrıca hərəkətdə və onlar da hərəkət ola bilmədilər, heç bir fəaliyyət göstərə bilmirlər. Onların fəaliyyəti göz qabağındadır. Yəni onlar mandat davası eləyirlər, çıxdılar, getdilər. Getsinlər mandatı kimdən alırlar alsınlar. Biz istəyirik ki, mandatı xalqdan alsınlar. Amma onlar mandatı kimlərdənsə əlləsin onu almaq istəyirlər, getsinlər, özlər bilənlər. Yəni bu isə biz qarışmıraq. Xalq hərəkatı yenə deyirəm, bax burada işləyən xalq hərəkatı, yəni əsl, yəni burada olanlar əsl vətənpərvər, milli mücadilə yolu keçmiş alicənab insanlardır və bütün idarəetin üzvləri hamımız çalışırıq ki, qarşıdan gələn, yəni mayın 5-də keçiriləcək sessiya, AXH Ali Məclisinin sessiyasının möhtəşəm baş tutsun və inanırım ki, baş tutacaq. Baxmayaraq ki, iqtidar müxalifət düşərgəsində olan əlatlarından istifadə edən, bütün vasitələrin əlatlarından da istifadə elədi ki, və bir də istifadə edir ki, bu məclis baş tutmasın, məclis baş tutuləsinlər, xalq hərəkatında çaşqınlığı yaratsınlar, rayon təşkilatlarında çaşqınlığı yaradırlar, dağıdıcı iş aparırlar. Amma bütün onların o göstərdikləri, o dağıdıcı səylər hamısı boşa çıxdı. Bu günləri artıq demək olar ki, xalq hərəkatı tam qaydasında, belə tam güclü olaraq yüksək səviyyədə fəaliyyətini göstərir və Ali Məclisin sessiyası da demək olar ki, tam hazır vəziyyətdədir. İnşallah mayın 5-də saat 12-də sizin də iştirak edəcəksiniz, görəcəksiniz ki, möhtəşəm şəkildə Ali Məclisin sessiyası baş tutdu. Valim bəy, üzr istəyirəm, mənim sualım onda ibarətdir ki, hazır ki, Azərbaycan Xalq Hərəkatının sıravi üzvlərinin arasında yeni seçiləcək idarə heyətinin üzvlərində kimlərinsə olacağı, yeni üzvlərin yəni olacağı gözlənilirmi və keçmiş buraxılmış idarə heyətinin üzvlərində kimlərinsə yenidən seçilməsi gözlənilirmi? Əvvəl o, yəni siz bu gedənlər deyirsiniz də? Yox, yəni hazırki idarə heyəti bilirik ki, bağlandı, buraxıldı. Hə, bu günləri? Keçmiş idarə heyətindən yenə kimlərinsə üzv seçiləcəyi və Azərbaycan Xalq Hərəkatının sıravi üzvləri, yəni yarandığı gündən bugünə qədər sıravi üzv olan şəxslərdən kimlərinsə yeni idarə heyətinə üzv seçiləcəyi gözlənilir. Bəli, gözlənilir. Yəni bunu məclisdə, yəni Ali Məclisin üzvləri bu qərar verəcək. Ali Məclis yeni idarə heyəti seçəcək. Kimdən formalaşacaq? Yəni bu sual bu idi. Yəni, bu əsasnamədə nə cürdür, necədir və ona da uyğun orada səs vermə olacaq Ali Məclisin sessiyasında. Və idarə həyəti, yeni idarə heyəti seçiləcək və orada bəli, AXH-nin sıravi üzvlərindən də seçilmək ehtimalı var. Yəni, orada namizədlər, veriləcək. İdarə heyət üzvü, yəni ola bilər, mən kiminsə namizədliyim verərəm. Ola bilər, kimlərsə orada və məclis üzvləri kimlərsə namizədliyim verər və orada məclis üzvlərinin özündən də seçib yəni, idarə heyətinə düşənlər olar. Yəni o qalıb məclis üzvlərinin səs verməyinə. Yəni burada məclisdə tam demokratik şəraitdə səs vermə olacaq. Asıl səs verməyinə mandatla, məclis üzvlərinin mandatı olacaq. Və tam demokratik səs vermək yolu ilə
yeni idarə heyəti seçiləcək. Və bəli, ora yenilər də seçiləcək. Aydın. Kimlər daha güclü fəal iştirak edibsə bu günə qədər. Və o insanların bəli hərəkatın fəaliyyət göstərməsində, güclənməyində və bu ərsəyə gəlməyində təkcə bizim yəni idarəiyyət üzvlərinin yox, eyni zamanda sıravi üzvlərinin də zəhmət olur. Və o insanların da bəli haqqı var orada idarəiyyətini seçilsin. İndi kimlər daha çox səs aparacaq, kimlər daha çox fəallıq göstərib, yaxşı fəaliyyət göstərib və o insanlar bəli idarəiyyətini seçilsin. Namizədlər özləri istəyən adam verəcək, yoxsa keçmiş idarəiyyəti təyin edəcək? Proses necə olacaq? Bu üçün tamaşaçılar maraqlıdır ki, həmin sessiyanın gedişatı. Ona görə yəni, bu sualları verirəm ki, tamaşaçılar da bilsin ki, bu proses necə idi? Yəni, kim istəsə namizədliyi mi verəcək, yoxsa keçmiş idarə heyəti həmin namizəd olacaq insanları müəyyən işləyəcək, özləri müəyyən işləyəcək? Yenə deyirəm. Tamaşaçılar başlayalardır, Səhmət olmasa. Mən dedim axı, hər şey məclisdə, yəni demokratik yolunda məclisdə olacaq. Məclis yeni idarə heyəti seçəcək. Bəli, o, yəni orada biz durub qərar idarəyət artıq buraxılıb. Biz mən bu günləri idarəyət üzvü deyildim. Sıravi. Bəli, mən də AXE-nin sıravi üzvlərindən biriyəm. Və orada nomzədlər veriləcək. Və kimin nomzədliyi verilir və kim ki ola bilər kimsə öz nomzədini də verə bilər. Murad deyər ki, mən öz nomzədimi irəli sürürəm idarəyət üzvü olmaq. Ola bilər kimsə namizədliyini verəcək, o namizədliyini geri götürə bilər. Yəni belə də ola bilər. Və bəli, məclis üzvləri və mənim də haqqım var ki, kimsə namizədliyini irəli sürəm. Və orada sizdən idarə edir. Bəli, yəni kimlərsə bəli orada AXE üzvləri, yəni belə götürək. AXE üzvləri, məclis üzvləri və AXE-nin rəhbər orqanları və sıravi üzvləri irəli görür də bu insan daha çox fəallıq göstərir. Və namizədlər irəli sürəcək və həmin namizədlər birbaşa məhz üzvlər tərəfindən açıq səs vermə veriləcək. Yəni, açıq səs vermə olacaq demokratik yolla. Və kimdir daha çox səs toplayacaq? Aydındır. Və o, olacaq idarəiyyətin üzvləri. Aydındır. Valid bəy, qayıdaq Azərbaycan Xalq Hərəkatının bir neçə nəfərlik, belə deyək də, bir neçə nəfərlik idarə heyətidir. Hansı ki, onlar ayrılıblar və özləri üçün məclis keçirir, iclas keçirir və özlərini legitim hesab edirlər. Siz bayaq da dediniz ki, onlar çox güman ki, mandat üçün ayrılıblar. Və hətta belə bir iddialar da gəzir ki, mediada prezident aparatının sifarişi ilə bu layihət. İndi sizcə bunun ortaq bir məxrəcinə gələn, bunlar prezident aparatının sifarişini mi yerinə yetirir, yoxsa sırf mandat üçün mü ayrılıblar? Yəni, bunların bu ayrılığı təbii ki, onlar yaratdı. Yəni, bir neçə birdən-birə peyda oldular və səhər izah keçirdilər. Yəni, bunun konkret olan səbəbi nədir? Mən müəyyən qədər danışdım, o məsələ. Konkretləşdirir, yəni. Yəni, konkret budur ki, yəni orada o gedənlər, yəni konkret o gedənlərdən danışaq. Bu insanlar əvvəldən dedim. Ad da çəkə bilərsiniz. Yox, ad çəkmirəm, hamı bilir ki, onlar kimdir. Çünki onların adını çəkdikcə, onlar müzakirə obyektinə çevrilir. Mən istəmirəm. Mən istəməzdim ki, ümumiyyətlə onların müzakirə obyektinə çevrilsin. Amma özlərin yandırdılar, yəni belə desək, yandırdılar. Yəni bunlar elə düşündülər, yəni Qurban Məmmədovun dirijor çubuğu ilə hərəkət elədilər. Və elə fikirləşdilər ki, elə bunlar ayrılıb getməklə oradakilərin hamısı gedəcək bunların artıcaq, amma bu olmadı. Və özləri getdilər, bu günlərdə iclasdan keçib, getdilər, hətta biz onlara, biz demək, bilmirəm, yadırdadırsa, onlar ayrıca dəfələrlə bir də yürüdün, Tural Abbaslı elan verirdi ki, yəni, filan yerdə xalq hərəkətinin iclasıdır, nə bilim, filan saatda xalq. Hamını dəvət edirdi. Hamını dəvət edirdi. Biz də getmədik. Ənənəvi olaraq, hər həftənin birinci günü, saat 15:00-da Xalq Hərəkatının davamlı iclasları idi. Və növbədən kənar, bax, bu növbədən kənar iclas nə üçün? Deməli, haradansa sifariş gəlir ki, təzə surətdə orada, deməli, iclas keçirilməlidir. Deməli, burada radikal çıxış edənlər ki, var. Yəni, Badi İbadovdur, digərləri, Ramiz Tağıyevdir.
ağası Şakiroğludur. Özüm məsələ də belə qoydum. Yəqin ki, yadınızdadır, Qurban Məmmədov da dəfələrlə canfaşanlıq eləyirdi ki, Valeh Badov dərhal oradan uzaqlaşdırılır. O mövzə qayıdacaq. Yəni, məsələ, yəni sizin sualınızı aydınlıq gətirirəm. Və öncə dedim, yəni bunu bir də təkrar eləmək istəmirəm. Burada bir neçə adam, yəni o hansı ki ayrılıb gedənlər var. Bunların konkret davası mandat davası. Mandat. Mandat. Yəni bu xalq hərəkatı iqtidarın istədiyi formada idarə olunmalıdır. Bu şübhəsiz bəli. Bunlar istərəkdən eləyirlər, ya sifarişdən eləyirlər. Bu ehtimal da var. Bəli, bəli. Yəni o aydın. Mən ehtimal eləyirəm ki, yəni bu 100%-dir. Ya sən burada bizdən dərdin nədir? Sən niyə bu hərəkata necə deyirlər, qarşıdurma gətirirsən? Sən niyə insanlarda çaşqınlıq yaradırsan? Xalqda bir əhval ruhə var. Yəni görürdünüz. Təbii, təbii. Bu gün də var. Yəni bu bərpa olunacaq, xalq yenidən inanacaq və xalq hərəkatına inamla qoşulacaq. Amma müəyyən qədər çaşqınlıq yaratdılar. Oradakı insanlar ki vardı, hansı ki gəlmişlər bizdən bir yerdə bir neçə ay fəaliyyət göstərdilər və sonda da gördük ki, istəkləri alınmır və yaxud da ki, hakimiyyətdən bir sifariş aldılar ki, bu hərəkata zərbə vurulmalıdır, xalqda inam qırılmalıdır və bölünməlidir. Və getdilər, indi biz onları qovmamış olduq. Güya özləri iclaslara çağırırlar, nə bilim, özlərinin xalq hərəkatı kimi aparırlar, amma orada heç legitimdir. Biz sonradan bir tərəfdə onlar iclas keçirdilər, o növbədən kənar iclasları oldu. Əvvəl 7 nəfər idi, sonra 1 nəfər istifadə edir. Eyni məqamda, eyni demək, zamanda gərək ki, səhv eləmirəmsə, bir neçə yerdə olan iclas keçirdi və axırıncı iclasların gərək ki, növbədən kənar iclasların bilmirəm bütün qərargahında keçirdilər. Yəni, bunlar məsələ qoymuşlar ki, xalq hərəkatı buradadır və siz bura gəlin. Biz də yığışdıq, yəni, Ağası Şakiroğlunun Gələcək Azərbaycan Partiyasının qərargahında, yəni bizim bir neçə ay orada fəaliyyət göstərdik. Yaranan gündən bəli, biz orada fəaliyyət göstərdik. Biz orada toplaşdıq, həmin el, demək, yox, daha doğrusu onlar saat 10. Səhər onda. Səhər. Birdən-birə qular çıxırlar, bir də görürük hamımız. Baxırıq ki, canlı yayıma çıxırlar, canlı yayıma iclas keçirdirlər və qərarlar verirlər. Heç legitim də, onlarda heç iclaslar 7 nəfər edilər əvvəlcə. Sonradan İlşan Musayev istifa verdi, 6 nəfər qaldılar və bu gün də iclaslar keçirdilər, amma legitim iclas deyil. Aydındır. Üzr istəyirəm, bir kəlmə də deyim. Və biz də iclas keçirdik və bizdə 13 nəfər oldu. Xatırlayıb. Çünki orada Yetəşsay bizim tərəfdə idi. Və orada qərar verdik ki, hətta çağırış elədik ki, iclas, hətta saat 3-də iclas başlamalı idi, 1 saatdə gecikdirdik iclası. 1 saat gecikdirdik ki, onlara da çağırış elədik ki, gəlsinlər qalxılsınlar. Yəni biz onları qovmamışıq. Gedirlər özləri bilərlər. Və yenidən qayıtmalarını istədik, amma gəlmədilər. Və biz orada qərar verdik ki, o insanların, özlərinin xalq hərəkatı adlandırılan, o insanların keçirdikləri, yəni gələcəyinə də keçirəcəkləri bütün iclaslar qeyri-legitimdir. Və bugün onların iclasları qeyri-legitimdir. Yəni onlarda yetərsə yoxdur. Aydındır. Bu xalq hərəkatı ola da bilməz onların o yığıncağı, yəni belə düşsə daha yaxşı olar. Bu toplantısı xalq hərəkatı deyil. Yəni, Azərbaycan xalqı bunu bir mənalı bilsin. Xalq hərəkatı buradadır. Yəni, işləyən əsl xalq hərəkatı, hansı ki, inşallah mayın 5-də, saat 12-də ilk Azərbaycan Demokrat Partiyasının qərargahında ilk sessiyasını keçirəcək. Və bu, inşallah bu sessiya Azərbaycan xalq hərəkatının təsdiq olacaq. Valeh bəy, bir neçə ay əvvələ qayıdaq. Bildiyiniz kimi, Qurban Məmmədovun məlum WhatsApp yazışması üzə çıxdı. İstər ANTV-də, bizim kanalımızda, digər media orqanlarında bu haqda yazılar getdi, screenshotlar paylaşıldı. Və sual bunun ibarətdir ki, həmin məlum WhatsApp yazışmasında çıxarılacaq olan şəxslərin arasında sizin adınız qeyd olunmuşdu. Və gedişat göstərdi ki, adları çəkilənlər siz daxil olmaqla eyni ilə WhatsApp yazışmasında olduğu kimi, yazıldığı kimi ya idarə etmədən çıxarıldı, ya da xəbərdarlıq edildilər.
Sizcə bu sonradan baş verən proseslərin öncədən yazışması, yazışmada əks olunması bu yazışmanın ciddiliyini nə dərəcədə sübut edir? Bəli, mən açıq deyirəm, o vaxt əvvəldən də demişəm, indi də deyirəm. Bəli, bunların başda Qurban Məmmədov olmalı. Yəni o 6 nəfərini, 7 nəfərini. Hansı ki o atdıqları o yanlış addımlar, xəyanət dolu addımlar, xalq hərəkatına vurduqları zərbə. Sübut elədi ki, həmin o WhatsApp yazışması, yəni orada olan söhbət tam doğruymuş, yəni sübut olundu. Yəni onlar öz hərəkətlərlə bunu sübut elədilər. Orada nə yəni siz də yəqin ki, ondan məlum olsun. Təbii, təbii. Və orada adlar var idi, o cümlədə mənim adım. Bəli. Özü birinci adı, Valih Balov. Çıxarılacaq. Ramiz Tağıyev, Asif Şakiroğlu. Yəni bu insanlar dərhal, bəli, çıxarılmalıdır. İskəndər Ardıcanlı. Ardıcanlı. Yavər bəy, Salman bəy, Firdun bəy və o, Süleyman bəy. Bu insanlar da, göyə ki, bu insanlar da qeyri-qanuni orada əyləşirlər, idarətimizi duyurlar və bunlar da uzaqlaşdırılmalı deməli. Biz uzaqlaşdırılmalıyıq buradan və sonda da İskəndər həm də uzaqlaşdırılır. Demək, dava, bütün bunların apardıqları dava, o cümlədən Qurban Məmmədovun istəyi, məqsədi, mənim məsələdir ki, bu bəlkə də lider olmaq istəyirdi, ya kim olmaq istəyirdi, özü bilər, burada lideri xalq seçir. Və məqsədi İskəndər Həmidovu oradan uzaqlaşdırmalıdır. Və onu İskəndər bəy uzaqlaşdırmalıdır bir yolu vardı ki, onun tərəfdarları, yəni bu xalq hərəkatının əsl vuran qolları bizlər oradan uzaqlaşdırmalıdır. Və sonda da təsəvvürlə biz uzaqlaşırıq və İskəndər bəy təklənir və İskəndər bəy də uzaqlaşdırırlar. Və Qurban Məmmədov iqtidarın istəyin yerinə getirir və iqtidar demək olar ki, xalq hərəkatı tam ələ keçirir və istədiyi səmtə yönəldir və xalq hərəkatı sırf demək olar ki, bunların olur da iqtidarın sifarişləri yerinə getirir. Məqsəd bu idi. Məqsəd o idi ki, Qurban Məmmədov və orada olan bir neçə insan xalq hərəkatını ələ keçirsinlər və radikalları, əsas mübarizə insanların, xalqın istiqbalı uğrunda, azadlığı uğrunda, Azərbaycanın ərazi bütövlüyünün bərpası uğrunda mübarizə aparan insanları oradan uzaqlaşdırsınlar. Aydın da, kiçik bir xatırlatma eləyim. Bu əslində sual deyil, sadəcə mövzu bu WhatsApp yazışmasından düşmüşsə bu xatırlatmanı eləməyim yerinə düşərdi. Belə bir nüans var ki, orada belə bir nüans var idi ki, Mahmud Fəttayev önə çıxarılacaq və orada Qurban Məmmədov demişdi ki, Mahmud Fəttayev çox zəif adamdır və onu biz aldadacaq, ondan sonra onu da uzaqlaşdıracaq. Sadəcə burada belə bir maraqlı nüans var ki, həmin Mahmud Fəttayev dünənləri, axşam radələrində həmin Qurban Məmmədovun kanalında canlı yayına çıxmışdı. Bu kiçik bir xatırlatma idi. Keçək növbəti suala. Qurban Məmmədov müsahibələrin birində bildirmişdi ki, mən o adamlarla bir stulda oturmaram. O adamla deyəndə həmin bu bir cəhbə deyək, bu ədara heyətinin əsas legitim üzvləri. Və həmin adamlardan biri də sizsiniz. Qurban Məmmədov niyə sizinlə bir stulda oturmaq istəmir Valim bəy? Deyək, bu heçin, mən bu barədə, nə deyim, mən açığım deyim, heç Qurban Məmmədovun nə istədiyini də mən bu günlə kimi başa düşünmürəm. Bilinmir bu müxalifətçidir, bu hüquqşünasdır, bu jurnalistdir. Ümumiyyətlə, yarım yarım çıx insandır. Nə istədiyi də bəlli deyil. Və ya da bu günə kimi də mən başa düşünmürəm ki, onun bizim dərdi nədir? Çəkinirmi sizlə bir stulda oturmağa? Yox, bunun məqsədi nədir? Mən başa düşünmürəm bu adamı. Və biz də niyə bir stulda oturmaq istəmir? Ya demir ki, dəfələrlə deyir ki, məsələn, mən deyirəm ki, bu iqtidar hakimiyyətdən getməlidir və inşallah yola salacaq. Yəni, bu olacaq. Amma deyirəm ki, konstitusiya çərçivəsində bütün demokratik mübarizə metodlarından istifadə edəcək ki, bu xalq hərəkatı öndə olmaqla, bizlər öndə olmaqla bu mövcud yap iqtidarı hakimiyyətdən geçsin və ölkədə demokratik bir mühit yaransın və xalqın seçim hüququnu bərpa edir. Yəni, biz bunu uğrunda buluşuruq. Amma Qurban Məmmədov daha sərt vəziyyətdə şəkildə deyir ki, Heydər bu Əliyevin rejimini, yəni bu Əliyevləri bu iqtidarı devrək.
Heydərizmi dövrədə daha sərt formada, yəni cəmiyyətdə özünü müxalifətçi kimi göstərir belə, elə də sərt formada danışır. Və sonda da, biz də bu iqtidara qarşı vuruşuruq, sən də əgər bu iqtidara qarşı vuruşursan. Bəli. Yaxşı, sənin bizdən dərdin nədir? Nə istəyirsən sən? Aydındır, Valih bəy. Və məndə, özür istəyirəm, belə bir rəy yarandı ki, yəni təkcə məndə yox, bizim hər birimizdə. Deməli, bu Qurban Məmmədov, yəni bu artıq özün, öz təsdiqini tapır. Ki, bu iqtidarın sifarişini işləyir bu insan. Deməli, biz radikal, bir mənalı olaraq bu iqtidarı hədəf seçmişik. Bu iqtidarın özbaşınalığına, haqsızlığına qarşı sərt çıxışlar edirik. Və Qurban Məmmədov hakimiyyətdə olan o dayaqlarından, o sökəndiyi insan, kimlərsə o yüksək sinir məmurlardan və bəlkə də bu nazir vəzifəsində əyləşib və yaxud da ki, prezident aparatında əyləşib, mən onu dəqiq bilmirəm. O barədə heç nə deyə bilmərəm. Amma Qurban Məmmədov o insanlardan sifariş alır ki, hədəfi yayındır. Deməli, belə çıxır ki, bəli, biz bu iqtidar qalsın bəyəndə ölkənin bütün problemləri qalmalıdır. Qarabağ problemi qalmalıdır. Biz bu bütün problemlərdən çəkinməli ölkədə və durmalı ancaq Qurban Məmmədovdan və orada olan 5-6 nəfərlə vuruşmalıdır. Demək, bu məqsəd, Qurban Məmmədovun məqsədi hədəfi yayındırmaq. Aydındır. Valir bəy, istəyirəm sualları mümkün qədər qısa cavab verir. Çünki buyur. İzləyicilər də yorulmasın, yəni saatlarla canlı yayıma baxmaq izləyicinin özünə də xoş deyil. Ona görə müəyyən qədər vaxt kontekstində danışmalıyıq. Belə bir son suallarından birini verirəm sizə. Azadlıq Partiyasının sədri Əhmədoğlu dəfələrlə başqa media orqanlarına edək götürək Qurban Məmmədovun media orqanında. İdarə heyətinin üzvləri haqqında qeyri-etik ifadələr işlədi. Hətta bir vaxtlar keçmiş sabiq Daxili İşlər Naziri İskəndər Həmidovun yanında əyləşib ona Azərbaycan Xalq Hərəkatının təsisçisi, yaradıcısı kimi müraciət etsə də ayrıldıqdan sonra elənməz İskəndər Həmidovu dəfələrlə tənqid etmiş və onu sanki Azərbaycan Xalq Hərəkatında bir heçmiş kimi replikalaşdırıb. Sizcə bu haqqında nə deyə bilərsiniz? Əhmədoğlu belə deyə sual belə qoy ki, belə dəyişdirən nədir, kimlərdir və yaxud da Əhmədoğlu niyə əvvəlcə belə mövqə qoyur, daha sonra ayrıldıqdan sonra tamam onun əksini? Valla açığım deyim, mən hamını başa düşdüyüm, amma Əhmədoğlu başa düşə bilmədim. Çünki dəfələr mən deyir ki, mən heç vaxt istəmərəm, İskəndər Həmidov tək qoyaq orada, filan, bəs məkan, yəni bunların hamısını deyir. Amma son günə qeyri etik ifadələşdirir Və sonda da bunun bu hərəkəti və o bir qrupu ilə çıxıb getməyi, bilmirəm, kim harada bunlara nə vəd verdi, onu da deyənmərəm. Ola bizim vədlər verilib, sizi deputat eləyəcəyik, nə bilim, nəsə vəd verdilər, mən deyənmərəm. Amma onu başa düşmədim. Niyə belə elədi? Amma fakt elədilər bunu deyib. Sənin İskəndər bəyindən dərdin nədir, bizdən dərdin nədir, sənin nəfsi eləmişdir. Qalardın burada fəaliyyət göstərərdin. Əgər mübarizə aparmaq istəyirsən də, əsl mübarizə yeri buradır. İşləyən xalq hərəkatı, legitim xalq hərəkatı əsl mübarizə yeri. İndi nə nədir, nə tərlədi özü bilər, amma düz eləmədi. Və onu deyim ki, yəni mənim Əhməd bəyə böyük hörmətim olur və bu gün də var. Ondan heç bir şəxsi ədavətimiz də olmuyor. Amma açığım deyim, Əhməd bəy düz iş görmədi. Əhməd Oruc tam yanlış, kökündən yanlış hərəkətlər. Aydındır. Son sualımı verim və yekunlaşdıraq. Belə bir sual verim sizə. Bildiyimiz kimi Qurban Məmmədov Azərbaycan Xalq Hərəkatından yeşilliklə çıxarıldı və İskəndər Həmidov, kəsmiş sabiq daxilidən az İskəndər Həmidov özü də öz brifingdə bildirdi ki, Qurban Məmmədov bundan sonra Azərbaycan Xalq Hərəkatının adından danışmaq haqqı və ixtiyarı yoxdur. Amma bundan sonra son günlər hətta Azərbaycan Xalq Hərəkatının idarə heyətinin üzvləri hər gün deyə, bir neçə gündən bir deyə Qurban Məmmədovun sahibi olduğu kanalı efirinə çıxırlar və orada Qurban Məmmədov həm Azərbaycan Xalq Hərəkatının adından danışır, həm özünü yenə də Azərbaycan Xalq Hərəkatının yaradıcısı kimi və hazırki təbliğatçı kimi aparır və Azərbaycan Xalq Hərəkatının idarə etdiyi üzvləri bir növ sanki onunla eyni mövqe sərgiləyirlər. Sual bu ibarət ki, son sualım. Azərbaycan Xalq Hərəkatının idarə etdiyi üzvlərinin Qurban Məmmədovun efirinə çıxması
nə dərəcədə düzgündür, bu yanlışdır. Hansı üzvləri? Xalq hərəkatı. Bəzi üzvləri var ki, çıxırlar. Yəni əsl üzvlərdən söhbət gedirsə, legitim üzvlərdən söhbət gedirsə, onların heç bir sonra çıxmır. Məsələn, dünənləri Mirmahmud Fəttayev çıxıb. Artıq Mirmahmud Fəttayev burada, yəni bu legitim xalq hərəkatında, əsl işləyən xalq hərəkatında fəaliyyət göstərmir. Burada yoxdur. Mirmahmud ağa artıq burada yoxdur. Yəni o dedi ki, mən durub gedirəm. Adlar da çəkdi. Yəni bu insanlar burdan getməlidir. Kimlər? Yəni ki, hətta bir kəlmə söz işlətdi ki, orada mən onu başa düşmədim. Niyə belə? Güya ki, yəni başda mən olmaqla Ramiz Tağıyev və digərləri, Ağası Şakiroğlu və digərləri bu insanlar demək yedinə biz getməliyik və o bir tərəf qayıdıb gəlməlidir. Yəni məsələn bu belə oldu. Hətta bilmirəm yazıcıdır, dedi ki, özlərində təkər tapsınlar, xeyrlər. Bu yarayətlər durur. Təsəvvürlər durub, sərt formada bəyanat verdi ki, göyə biz burdan getməliyik və oradakı insanlar, Ələliyevdi, Əhməd Orurdu, Tural Abbasdı və digərləri qayıdıb bura gəlsinlər. Əvvəla biz onları, mən orada da söz dedim, biz onları qovmur. Gözbür üzərdirlər. Gəllər yenə gəlsinlər. Və orada da mən də dedim və digər hamımız dedi ki, burdan heç kim içəri getməyəcək. Heç bunu heç kim düşünə bilməz. Necə yəni? Mən bu arada niyə çəkilməliyəm? Kimsə belə istəyir. Və bu günlərdə çəkildi durdu kənarda özü. Belə çıxır ki, Mirahmud Fəttayevin həmin yayıma çıxmağı normaldır. Da belə bir bunu bəli, artıq Mirahmud Fəttayev. Bəli, mən də baxdım onun çıxışına. Yəni onun deməyinə belə çıxdı ki, artıq o burada fəaliyyət göstərir. Bu sualı əslində nəyə görə qurdum? Çünki bir neçə gün öncə Qurban Məmmədov öz müsahibəsində, canlı yayımında belə bir ifadə işlətmişdi ki, heç bizim yayımda Mirmahmud ağanı görə bilərsiniz, o gələ bilər bura, yox. Və üstündə bir neçə gün sonra Mirmahmud Fəttayev onun yayımına çıxdı. Sual da məhz buna görə qurdum ki, necə oldu ki, Qurban Məmmədov bir növ yayımına çağırmağa sıxışdırmadığı bir adamla oturub saatlarla müsahibə elədi, debat da deyildi, müsahibə elədi. Yəni sual sadəcə buna görə qurulmuşdu. Çox sağ olun, cavabınız məncə təmişçilər də qani elədi. Vali bəy, çox sağ olun, dəyər verib gəldiyiniz üçün, maraqlı söhbətləriniz üçün təşəkkür edirəm sizə. Və izləyicilərə nəzərə çatdırım ki, hər gün idarə heyətinin üzvləri bizim yayımımızda olacaq və onlarla aparacağım müzakirəni görə bilərsiniz. Sizinlə mən Nurlan Cəfəri idi, gələn görüşlərə də sağ olun. Siz sağ olun, təşəkkür edirəm.